Ya Allah analı. Zakir oğlu hoş gelmişsin. Hemşe sen gelesin. Nimet bala güzel bir sənətkar dostumun, kardeşimin Zakir müəllimin babasıdır, Nalaray bacısıdır, gözəl bizim Toğuz elindəndir. Bu bizim 4-cü 5-ci çəkilişimiz olmalıdır. Gözəl şırtına xırdalıyıb, girisənin dalının da qoşuşaq bulaq. Mən də saç şot saxlayarım. Ya Allah'ın aferin. Xalqın mallarının üzünə çıxdı. Biz hazırıq, qəbul edək. Nə bildiriksə, tələbələrlə paylaşaq. Öpürəm sənə. Sağ olun. Çox sağ ol, Aliyyəm. Çox sağ ol. Buradan da Zakir kişini salamlayıram. Can sağlığı.